Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik. Şuşada 5 ulduzlu Qarabağ Victoria Otel kompleksi inşa ediləcək. Bu barədə Qarabağ bölgəsində turizmin inkişafı layihəsini həyata keçirəcək Qarabağ İnşaat MMC şirkəti məlumat yayıb. Artıq otelin qarşısında müharibə dövründə Azərbaycana açıq dəstək verən ölkələrin bayraqları əks olunmuş layihəsi ictimaiyyətə təqdim edilib. Ermənistanın Səhiyyə Nazirliyi Qarabağ müharibəsində ölənlərin sayı ilə bağlı son statistikanı açıqlayıb. Bu barədə Səhiyyə Nazirliyinin mətbuat katibi Alina Nikokosyan sosial şəbəkədəki hesabında bildirib. Səhiyyə Nazirliyinin rəsmisi müharibədə 3300-dən çox hərbçi qulluqçunun həlak olduğunu açıqlayıb. Nazirlik rəsmisi qeyd edib ki, bunlar meyitləri məhkəmə tibbi ekspertizasından keçənlərdir. Erməni əsilliyindən azad edilən hərbi qulluqçumuz Bakıda xəstəxanada müalicə olunduqdan sonra ailəsinə dönüb. Apanın əməkdaşları vətən müharibəsində yaralanaraq əsir düşən Azərbaycan ordusunun gizri Ömər Ələkbərovun ailəsində olublar. Ömər Ələkbərovun valideynləri müharibədə qazanılan qələbə sevincini bizimlə bölüşərək Azərbaycan prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevə və Mehriban Əliyevəyə minnətdarlıqlarını bildiriblər. Ömərin başçısı Zümrüt Ələkbərovun sözlərinə görə qardaşının döyüş bölgəsində düşmənlə üz-üzə olduğundan xəbərləri olmayıb. Zaman keçdikcə Ömərdən xəbər tuta bilməyən ailəsi narahat olmağa başlayır. O isə ailəsinə yoldaşları vasitəsilə çatdırıb ki, mobil telefonu suya düşdüyündən əlaqə saxlaya bilmir. Bir müddət sonra düşmən işğalında olan torpaqlarımız azad edilir, lakin hələ də Ömərdən xəbər yoxdur. Ömərin şəhid olması xəbəri ailəni çox sarsıdır. 21 gün onun nəşrini axtarırlar. Məlum olur ki, o ölməyib, sağdır, lakin düşmən əsirliyindədir. Döyüş yoldaşı kapitan Rəvvaq Ramazanov bildirir ki, Ömər sentyabrın 27-sində Kəlbəcər istiqamətində, daha sonra isə Füzuli və Xocavənd istiqamətində gedən əməliyyatlarda iştirak edib. Ömərlə ailəvi dost olduqlarını deyən Ramazanov onunla qürur duyduğunu dilə gətirib. Ömər elə bir hərbi qulluqçudur ki, hətta yaralı halda da verilən tapşırığı yerinə yetirməyə hazırdır. Mən onun cəsarətinə şahidəm. Söhbət əsnasında məlum olur ki, Ömər Füzuli və Xocavənd istiqamətində gedən döyüşlərdə iştirak edib. Davamlı olaraq 16-17 gün qızğın döyüşlərdə olur. Noyabrın 8-də yaralanır, gün yarım yaralı halda düzənlikdə qalır. Yarası ağır olsa da dözülmüş, deyir ki, qələbəyə olan inam ağrılarımı mənə unutdururdu. Bir neçə gün sonra əsir düşür, Gizir Ələkbərov əsirlikdə olduğu günlərdən də bəhs etdi. Əsirlikdə olduğum zaman ümid edirdim ki, mən gec-tez vətənimə qayıdacağam. Bəli, ümid var idim ki, Ali Baş Komandanımız əsirlikdə bir nəfər belə hərbçimizin qalmasına razı olmaz və belə də oldu. Hətta fikirləşirdim ki, ordumuz döyüşə-döyüşə gəlib bizi xilas edəcək. Bir də görüm deyirlər ki, sizi Azərbaycana göndərirlər. Ömərin sözlərinə görə də əsirlikdə mi olduğu müddətdə Azərbaycanın noyabrın 10-da rəsmi olaraq qələbəyə nail olduğundan xəbər olmayıb. Onlardan müharibənin gedişatı barədə soruşanda üzərindən çıxırdılar. Təbii ki, onların reaksiyasından vəziyyətin nə yerdə olduğunu hiss edirdim. O, girovluqda olanda işgəncə verildiyini deyir. İşgəncəsiz bir günümüz yox idi. Gərək düşmənin qarşısında qürurla durmağa bacarasan, biz bacardıq. Ayağındakı yaranın içinə barmaq basıb sümüyə qədər toxunurdular. Çox dözülməz ağrı verirdi. Hətta huşumu itirəcək dərəcəyədə. Birdən təpikləyirdilər, böyrəyim, qaraciyərim sıradan çıxsın. Xəstəxanada tibb bacıları spiritlə spirti qolumuza vururdular. Deyirdilər ki, biz deyən sözü təkrarla. Etmədikdə təkrar işgəncəyə başlayırdılar. 17 gün belə davam etdi. Gizir Ələkbərov düşmənin bizim dildə Azərbaycanca danışan zabitindən bəhs edərkən dedi ki, o gələndən sonra işgəncə verməkləri bir qədər səngiyib. Xəstəxanadan çıxandan sonra bizi türmə kimi yerə gətirdilər. İki nəfər gəlib bizi yenə də döyürdü. Gün ərzində hardasa 30-40 dəqiqə, bəzən 1 saat döyürdülər. Ən çətin günüm noyabrın 28-dən 29-na keçən gecə oldu. Güllə mənim gözümün altından girib ağzımdan çıxmışdı. Həmin gecə ağzımın içində olan damardan qan açıldı. Həkim 3 saatdan artıq keyidicisiz, narkozsuz damağımda tikiş apardı. Onu bura gələndə həkimlər söhdülər. 35 günə sonra erməni əsirliyində azad olan 35 yaşlı hərbçimiz deyir ki, vətənə ayaq basdıqdan sonra müzəffər ordumuzun zəfər xəbərini eşidib. Bizi gözü bağlı hava limanına gətirəndə çalışdım ki, gözümün altından ətrafa baxım. Təyyarənin arxa hissəsini gördüm. Vətənə çatanda qələbə qazandığımızı bildim. Əslində məni elə qələbə sevinci bəs edirdi. Öldüm ya qaldım önəmli deyildi. Qələbə sevinci elə bir hissdir ki, onu yaşadıqca anlaya bilirsən. Erməni hərbəsilər Ermənistana qaytarılmalıdır. Bu dərhal və hər hansı bir ilkin şərt olmadan həyata keçirilməlidir. Onlar statusa görə hərbi həsirlərdir. Ermənistanın ambusmanı Arman Tatoyan yanvarın ikisində Facebook səhifəsində yazıb. Onun fikrincə Azərbaycan prezidenti İlham Əliyevin ermənilərin hərbçilərin çoxu hərbi əməliyyatlar dayandırılandan sonra həbs olunub və onları hərbi əsirlər hesab etmək olmaz bəyanatı humanitar prosesin və insan hüquqların müdafiəsi üzrə beynəlxalq tələblərin pozulmasıdır.
Dekabrın əvvəlində Ermənistan və Azərbaycan hamının hamıya prinsipi üzrə hərbi əsirlərin dəyişdirilməsi məsələsini razılaşdırıblar. Dekabrın 5-də Ermənistanın başnaziri Nikol Paşinyan telemüraciətində bildirib ki, Dağlıq Qarabağ münaqişə zonasında əsirlərin mübadiləsi zamanı hamının hamıya prinsipi Azərbaycanla razılaşdırıldı. Bu təkcə müharibə zamanı əsir götürülənlərə deyil, həm də ona qədər Ermənistan və ya Azərbaycan tərəfində qalanlara aiddir. Başnazir qeyd edib ki, gələcəkdə barilərinə məlumat ola biləcək əsirlərin qaytarılması üçün mexanizmlərin hazırlanması vacibdir. 9 noyabr sülh sazişindən sonra əsir düşənlərin qaytarılması mexanizmi hələ də hazırlanmayıb. Dekabrın 16-da Yerevan Kivi bildirib ki, noyabrın 29-da, yəni sülh bərqərar olduqdan sonra Ermənistanın Şirak vilayətindən Qarabağa göndərilən 100 yaraqlı Azərbaycana əsir düşüb. Ermənistan tərəfinin məlumatına görə bu bölmə Azərbaycan ordusunun nəzarətində olan ərazidə mühasirəyə alınıb. Könüllü təslim olan 30 yaraqlı Rusiya sülh məramlarına təhvil verilib. Qısa döyüşdən sonra daha 62 yaraqlı təslim olub. Onlar Bakıya göndərilib. Tanımış Azərbaycanlı vəkil siyasi məhbusların hüquqlarını müdafiə edən Fuad Ağayev Tatuyanla razı deyil. 9 noyabr tarixli üç tərəfli bəyanatının elan edilməsindən və qüvvəyə minməsindən sonra erməni yaraqlılarının Azərbaycan ərazisinə keçməsi və bu dəstələrin Azərbaycan ordusu ilə döyüşə girmək cəhdi o deməkdir ki, onlar kombatant deyil, çünki hətta erməni dövlətinin nöqteyi nəzərindən sülh vaxtı aşkar edilərək zərərsizləşdiriliblər. Buna görə də bəyanatın 8-ci bəndə onlara şamil edilmir və onlar Azərbaycanı uyğun mühakimə etmək lazımdır. Üç tərəfli bəyanatın 8-ci bəndində deyilir, hərbi əsirlərin və digər saxlanılan şəxslərin və həlak olanların cəsədlərinin mübadiləsi aparılır. Beləliklə, bəyanat sülh bərqərar olana qədər əsir götürülmüş hərbçilərin və digər şəxslərin mübadiləsinə şamil edilir. Noyabrın 10-dan sonra əsir düşənlərin probleminin həlli üçün mexanizmin hazırlanması və qəbul edilməlidir ki, Tatyanın barəsində danışdığı əsirlərin verilməsini bu mexanizmi əsasən həll etmək lazımdır. Deyə Ağayev qeyd edib. Hüquqşünas hesab edir ki, gələcəkdə problemi bir dəfəlik həll etmək üçün Ermənistan yaraqlılarının Azərbaycana göndərilməsinin və ölkə ərazisində terrorizmin yayılmasının qarşısını almalıdır. Hərbi əsirlərin ilk mübadiləsi dekabrın 14-də olub. Rusiya sülh məramlarının komandanı Rüstəm Muradov şəxsən 12 nəfəri Azərbaycan tərəfinə, 44 nəfəri Ermənistana təhvil verib. Dekabrın 28-də onun vasitəçiliyi ilə Yerevandan Bakıya 2 Azərbaycanlı əsgər qayıdıb. Ermənistan 4 hərbçisini geri alıb. Türkiyənin Yeni Şafak qəzeti Qarabağa göndərilən Rusiya sülh məramlılarının sayının üç tərəfli razılaşmada göstərilən rəqəmi xeyli üstələdiyini iddia edir. Qəzetin bugünkü sayında dərc olunan Rusiya anlaşmanı pozdu başlıqlı məqalədə Rusiyanın müxtəlif adlarla Qarabağa gətirdiyi hərbi personalın sayının artıq 5000-i ötdüyü qeyd olunur. Azərbaycanla Ermənistanın imzaladığı anlaşma gərəyi barış gücü olaraq Qarabağa yerləşən Rusiya vəzifəsindən kənara çıxaraq işğal gücünə çevrilir. Anlaşmaya görə Dağlıq Qarabağdakı təmas xətti və Laçın koridorundakı hərbçi sayı 1960 olacaqdı. Ancaq əskər, məmur, texniki mütəxəssis, həkim, tibb bacısı, inşaat işçisi ad altına göndərilən rusların sayı 5000-i aşıb. Hər birində 300 əskərin qalacağı modul şəhərcik yaradılacağı da bildirir. Bu əskər sayının 10.000 nəfərə çatdırılacağı anlamına gəlir. Qəzet yazır ki, bölgədə Rusiya hərbi personalının artırılması narahatlıq doğurur. Rus hərbçilərinin Qarabağdakı separatçılarla isti münasibətlər qurması, onların təchizatı məqsədi ilə işlər görməsi Azərbaycan cəmiyyətində ciddi narazılıqlar yaradır. Bölgədə Rus qüvvətləri olduğu halda ermənilərin hələ də dağlıq bölgələrdə aktiv fəaliyyət göstərməklə hücumlar gerçəkləşdirməsi ağıllarda sual işarəsi yaradır. Daha sonra Beynəlxalq Avrasiya Mətbuat Vəqfinin rəhbəri Umut Mirzəyevin və Bayburt Universitetinin müəllimi, elmlər doktoru Ramin Sadıqovun fikirlərinə yer verən qəzet yazır ki, Rusiya bölgədəki rəsmi və missiyasına uyğun davranmır və ermənilərin maraqlarına xidmət edən addımlar atmaqda davam edir. Qarabağdakı ermənilər sənədlər hazırlayırlar, xarici dillər öyrənirlər və pandemiya yüzündən bağlanmış sərhədlərin aşılmasını gözləyirlər. Rusiya mediasının istinadən xəbər veririk ki, Azərbaycan torpaqlarında yaşayan, eləcə də 44 günlük savaşdan sonra Rusiya sülh məramlılarının himayəsi ilə Qarabağa qaytarılmış ermənilər sosial şəbəkələrinin erməni segmentində belə yazır. 2021-ci ilin yazına qədər Qarabağ müstəqil bir dövlət statusu almayacağı, Ermənistana və ya Rusiyaya birləşməyəcəyi təqdirdə biz buradan gedəcəyik. Qarabağ erməniləri belə yazır. Hazırda onlar sənədlər hazırlayır, xarici dilləri öyrənir və pandemiya yüzündən bağlanmış sərhədlərin açılmasını gözləyirlər. Şəhərlərdən bəlli olur ki, bəzilərinin getməsində separatçı terrorçu xuntanın Təhlükəsizlik Şurasının rəhbəri Balasanyanın Azərbaycanla yeni bir müharibə üçün silahlı qüvvələr yaratmaq planı və Qarabağda alkoqollu içkilər və narkotik maddələrin istifadəsinə qarşı mübarizə niyyəti təkan verib. General Balasyan həqiqətən səssiz bir hərbi çevriliş edib və seçilmiş prezident Aray Kartunyanı faktiki olaraq hakimiyyətdən uzaqlaşdırıb deyə məlumatda bildirilir.
2020-ci il Nikolin ilidir. Bu barədə Siyasi İqtisadiyyat Araşdırma İnstitutunun rəhbəri Andranik Tivanyan qeyd edib. O bildirir ki, dünya artıq 2021-ə qədəm qoyub. Ermənistanda isə hələ də 2020-ci ildir. Bizə yeni il gəlmədi. 2020-ci il Nikolin ilidir. O həmişə Artsaxa, Qarabağlılara və erməni ordusuna nifrət edib. Belə bir insan türklər və azərbaycanlılar üçün tapıntı idi. 2020-ci ildə Paşinyanın komandanlığı ilə Artsax dövlətçiliyini itirdik. Qarabağlılar qaçqın oldu. Ermənistanın artıq defakto ordusu yoxdur. Təbii ki, hamımızın diqqəti insan və ərazi itkilərindədir. Lakin unutmayaq ki, milyardlarla dollar həcmində hərbi texnika itirmişik. Bərpa üçün isə böyük səy və pul lazım olacaq. Ekspert deyib ki, Ermənistan özü şərti olaraq müstəqil dövlətdir. Çünki təhlükəsizliyi yalnız Putin vasitəsilə təmin olunur. Rusiya faktorunun olması səbəbindən Paşinyanın çəkdiyi xəttə baxmayaraq Azərbaycan Xankəndiyə girmədi. 2020-ci ildə minlərlə oğlanımızı itirdik. Ölənlərin, əsirlərin, içkin düşənlərin, yaralananların və əlillərin sayı açıqlanmır. Nikol vəzifədə olduğu müddətdə yalanlar, kapitulyasiya və tənəzzül davam edəcək. O ölkəmizi viran qoyacaq bir mənbənin üzərində oturan canavardır. Nikolun müxalifəti Ermənistan Respublikasıdır. O Ermənistan Respublikasına qarşı mübarizə aparır. Çünki ölkə ondan etdiklərinin və etmədiklərinin hesabatını tələb edəcək.